Korona bizim içimizdədir. Korona bizimlə beraber yaşayır ve hala yaşayacak. Bizim yegane silahımız peyvənddir. Ve elbette ki, peyvənd hələlik yegane xilasdır. Ama sözsüz ki, etiraf eləməliyik ki, Azərbaycan nispeten az zərərlə çıxan ölkələr siyasındadır. Burada sözsüz ki, operativ qərargah, digər qurumların, bizim həkimlərimizin fədakarlığı ve iş prinsipi de var. Suallar çox da operativ qərargahla da bağlı. Elbette bu suallara da cevap axtarırıq. Biz zaman zaman hələ heç kim bizə izah eləmir ki, niyə metrolar bağlıdır. Hələ heç kim bizə demir ki, bir çox sahələrdə kütləvi sıxlıq var, ama elə yerlər var ki, orada kütləvi sıxlıq yoxdur, ama ora kapanıbdır. Bu suallar çox da cəmiyyəti də narahat edir. Çünki xeyli müddətdir işindən gücündən olan insanlar var, əziyyət çəkənlər var, yəni nəqliyyatla bağlı və s. Bu suallarımız çoxdur. Ama bütün bunların bir tərəziyə qoysaq və insan həyatını, insan taleyini tərəziyə qoysaq, görürük ki, insan daha dəyərlidir və daha dəyərli olmalıdır. Məhz Azərbaycan dövləti o dövlətlərdəndir ki, insan amilinə, insan dəyərinə üstünlük verdi və bu məsələdə sosial layihələrdə, xüsusən də vətəndaşının yanında olmaq baxımından hər şeyi elədi. Gözümüzün önündə İtaliyanın ilk günlər, İtaliyanın faciəsi oldu, İspaniyanın faciəsi oldu və elə bu günlərdə Hindistan dövlətində baş verən hadisələr. Əslində Hindistanın səhiyyəsi və digər sahələr inkişaf eləmiş sahədə, amma bugün o dövlət dünyadan imdad istəyir, çünki yoluxanların, ölənlərin sayı çox yüksəkdir. Belə görünür ki, koronavirus hələ bizlə bərabərdir və hərarət hələ də yüksələcək. Yüksək hərarətə qarşı müqavimətimiz olmalıdır. Müqavimət isə özümüzdən asılıdır, davranışımızdan, yaşam tərzimizdən, məsələyə münasibətlərimizdən və əlbəttə ki, özümüzün günümüzü düzgün proqnozlaşdırmaqdan. Çətindir, ilk baxışdan çox çətin görünür. Amma bütün bu çətinliklərlə bərabər bunun iradəmiz, gücümüz yetərlidir ki, qarşısını alaq. Ən azı cəhd göstərək, görüşərik.